silahlı insident müəmması böyüyür. Qalmaqallı hadisə erməni cəmiyyəti və mətbuatının gündəminə çevrilib. Siyasətçilər, ziyalılar, hüquq müdafiəçiləri təfərrüatların gizlədilməsindən narahatdılar. Hüquq müdafiəçisi Ruben Melikyan yerli mediyaya deyib ki, Ermənistan polisinin insidentdən sonra tələsik və malalanmış formada açıqlama yayması sadəcə biabırçılıqdır. Sitat. Fərziyə irəli sürülür ki, silahlı insident məişət zəminində olub. Atışmaya siyasi çalar qatmaq lazım deyil. Yəni, artıq əvvəlcədən, araşdırmadan hadisəyə qiymət verilib. Siyasi motiv təqzib olunur. Arzu olunan fərziyə kimi isə avtomat deyil, OFF tüfəngindən istifadə olunması dərhal təsdiqlənib. Redaktor Siya Kakopyan isə keçmiş rejimin mitingdə etirazçıları güllələməsinə işarə edərək belə deyir. Deyir, bəs deyirdiniz artıq geriyə dönüş yoxdur. Bəs bu nədir? Siz də onlarla eyni adamlarsınız. Bütün köhnə pis vərdişlərin daşıyıcısısınız və bu sizin üçün həmişə normal hal olub. Kimin kimə və necə söylədiyinin isə fərqi yoxdur.